Biri olsaydı kedim benim yerime pul gönderirdi. Hey, biri buradadır baba. Hemşe yanımda. Nece hemşe yanımda? Avtobusa da ben de bineceksin ha? Hiç yere gitmeyeyim. Bir banka aç. Bak orada dosta pul gönderme funksiyası var. Gönder getir. Sağ olaya biri. Hər vaxtınız xeyir, dəyərli dostlar, əziz izləyicilər, xoş gördük. Telemekanın ən pozitiv mətbəx verilişi olan və hər zaman kulinariyanın ən incə nüanslarını peşəkarlıqla sizə çatdıran mətbəx verilişi. Kulinariya verilişi anamın yeməyindən yoxdur da, hər kəs üçün ana yeməyi doğmadır, əzizdir və onun üçün ən ideal yemək də ana yeməkdir. Amma kişilər mətbəxə keçdiyi zaman nələr baş verir, nələr? Gəlin görək, tanınmışlar hər zaman gəlirlər və məşhurların hazırladığı yeməklər də fərqli olur. Və bu fərqli yemək bugün Kəbrin təqdimatında necə olacaq? Sevilən həm ifaçı, müğənni, eyni zamanda da aktyor kimi tanınan Kəbir qonağımızdır. Eyni zamanda da Səhər xanımla birlikdə bax, bizim qonağımızdırlar. Kəbir, xoş gördük. Xoş günüzə gəldik. Xoş gəlmişsən. Mən çox şadam ki, dostumun verilişindəyəm. Səhər də şaddır, bilirəm, inanıram. Bəli, mənə çox şaddır. Mən də salamlayıram tamaşaçılarımızı. Xoş istirahətlər, xoş seyirlər arz edirəm. Kəbir, mətbəxi sevirsən, bunu görünüş olaraq bilirik və mətbəxə də yanaşman da çox əladır. Yeməkləri yemək üçün hər zaman əhval ruhiyyən yaxşıdır və bunu yeni verilişində də göstərirsən ki, sən yeməyə, mətbəxə daha çox meyillisən. Bəli, hə. İndi bu arada daha ətraflı danışacaq, bugün bizi üçün nə hazırlayırsan? Bax, göyərti. Aha, şükür. Bunu doğrayıb özün yiyərsən, yox. Mən əslində bir söz deyim sənə. Ağa, mənim tamaşaçılar da edirə bilər. Pomidor yumurtadan başqa heç nə pişirə bilmirəm. Mən ki, budur. Pişir, atam yiyim. Ən sevdiyi yemək də pomidor yumurtadır. Gecə saat 2-3 çəkilişlərdə olduğumuzda biz çaycaq pomidor yumurtası. Amma verişlərdə belə bax, belə bastan belə, ay mən belə pişirirəm, ay belə mətbəx. Ay, niyə diabr edirsən mənim? Yeməkləri belə hazırlayam. Nə oldu? Pişir də hazırlı da. Bilirsən, ağa, gəl belə də aşağıda. Mənim yanımdakı povr olan zaman... Mən ona kömək eləyirəm, mən biraz cürşə gəlirəm. Deyirəm, bax, misal üçün neyini yiyim? Yox, kartoşkadır, təmizləyir, filedir, doğrayım, kəsim. Amma sırf olaraq bişirmək işinə... Ev yoxdur, soğan olsun, nəqd olsun. Pomidor yumurtadır olsun, pomidor yumurtadır. Bəli, mən inanıram ki, hamı acdır burada, operator qardaşlarımız, mən özüm içində. Kəbir, bəs səhərin üçün bir yeməklərdən necə, yemişsən mi? Səhər xanıma, yoxsa o heç nə pişirə bilmir ki. Mənim ki, pişirə bilirsən, yemək. Mən bir dənə yeməkləri pişirirəm. Bəh, bəh, bəh. Bir balcı keçək verilişinizə. Deyirsən, səhəri gətirə qoyaq orada, mən yem oturum orada. Niyə də yox? Əgər olarsa, razılığa gələrsinizsə, niyə də yox? Bunun özündən razılığı var, yox. Pomidor yumurta yoxdur sənə. Aycan, danış. Nədən danışmaq istəyirəm? Mən istərdim danışasınız ki, bizim Xəzər televiziyamızda yepyeni bir veriliş başlayıb. Gəzməyə vətən yaxşı. Gəzməyə vətən yaxşı və nə zaman yayımlanır? Artıq yayımdadır. Aha, yox, həftə içi hansı günü? Deyirəm, artıq yayımdadır. Hər həftənin bazar günləri. Saat 12-də. Saat 12.00-dan etibarən. Gedir də bir saat, 45 dəqiqə. 45 dəqiqə. Bəli. Verilişin məğzi nədən ibarətdir? Məğz bilsən nədir, ağa, deyim də sənə, Səhər xanım bizim rayonların tarixi abidələrini çəkir, tamaşaçılarımıza görsədir. Mən isə həmən o rayonların mətbəx işlərini, yəni köhnə qədim yeməkləri, sevilən yeməkləri, yalnız onları çəkib tamaşaçılara görsədirəm. Və özüm o qədər şey öngərim. Bəzənsə tarix artıq, belə deyək də, o rayon o yeməyi ilə tanınır, amma bunu hələ ki heç kim bilmir. Aha. Araşdırılır həmin yemək, hansı yeməkdir, tərkibi nədir və kəbir onları hazırlayır. Özünüz ümumiyyətlə, indiyənə qədər hansı rayonları gəzmişsiniz? Belə, verilişdən qıra, bütün rayonları. Məsələn, gəlin bir-bir sayaq. Getdi. Elə birinci... Verilişdən kənar, yoxsa verilişdən kənar. Verilişdən kənar, verilişdən təzə başlayıb. Quba, Qusar, Xaçmaz, Canım Sənədisin, sonra Lənkəran, Astara, Lerik, Masallı. Valla, yəni çoxsun gəzmişəm. Mən də
Çocuğum. Şey, Qax, Zaqatala, Balakən, hamısını. Tarixi yerlərdən danışdığımız zaman hansıları vurğulaya bilərsiniz? Məsələn, bizim çox gözəl göşələrdən biri olan Zaqatala. Zaqatalanın yeməyə gələcəm. Zaqatalanın mən başlayayım pomidoru. Rahat rahat işləyin. Zaqatalaya getdiyimiz zaman hansı tarixi abidəni, ümumiyyətlə tarixi yerlərdən haraları gəzməyi məsləhət? Zaqatalanın indi mən sizə belə deyim də, orada bir çox yerlər var. Alban məbədləri var. Orada cin gözü məbədi var. Artıq bilirsiniz necə olub? Biraz meşəli bir ərazidə kimidir, kəndin içərisində yerləşir. Biraz da baxıma ehtiyac olan bir yerdir, belə deyim. Artıq orada bir ailə yaşayır, yanında bir ev tikiblər. Cin gözü məbədi, çox maraqlı. Cin gözü məbədi. Düşməndən qorunmaq üçün onu o vaxtda tikiblər və istifadə eləyiblər. Bir müəyyən bir vaxt ərzində orada bir ailə yaşayıb. Biz onlarla da danışmışıq, söhbət eləmişik və eləşdə görəcəklər tamaşaçılarımız. Yəni, bir növ turizm ədəbi dəstəkdir bu. Bəli. Turizmdə təqdimatına görə. Bilirsiniz nəyə görə? Çünki getdiyimizdə, misal üçün, Zaqatalaya getdik, nəyə bilərik? Hə, getdik, haradasa oturduq restoranda, yemək yedik, biraz getdik meşəli ərazidə gəzdik, gəldik. Amma biz bilmirik ki, bizim əslində nə qədər gəzilib görüləsi yerlərimiz var, nə qədər tarixi yerlərimiz var. Biz çəkib onları göstəririk tamaşaçılara. Aha. Və bugünə qədər neçə rayon artıq çəkmişsiniz? Demək, Zaqatalada olmuşuq, Şəkidə olmuşuq, Şəki artıq getdi Efrem. Masallıda olmuşuq. Sonra harada olduq, Kəbir? Sonra Qəbələdə olmuşuq. Qəbələdə olduq. Hamısından demək. Məsələn, bir xarici vətəndaş olaraq gəlmişəm. Və maraqlıdır, siz də artıq Azərbaycanı gəzirsiniz, görürsünüz, harada gəzməli yerlər var. Mən Kürdəmirə eşitmişəm, gedmək istəyəm Kürdəmirə istirahətə. Aha. Kürdəmirdəki gəzməli yerlərdən istədim danışasınız. Kürdəmirə gedməmişik. Kürdəmirə hələ ki, getməmişik. Kürdəmirə gedməmişik. Kürdəmirdə... Yox, olmamışım. Hə? Olmamışım. Niyə oranda qəşən yerlər var? Yalan da, yox, olmamışım. Çox gözəl istirahat. Mütləq ki, bizdə elə bir bölgə yoxdur ki. Çünki mən orada olmuşam və orada doğrudan da qəşən istirahat eləmişəm. Bir dənə onu biləm ki, Kürdəmir çox istəyir. Olur, ay, sağ ol. Deyirlər ki, çox istə olur, amma çox qəşən də istirahat eləmişəm orada ya. Digər rayonlarımız da istə olur da, Kəbir. Digər rayonlar da istə olur. Bir dənə söz deyim, biz oyunla Zaqatalada olanda mən ölürdüm istədə. Bilsən necədir, mən sənə bir dənə sözdüm də, yəni yarpaq nədir, əsmədi. Çəkdi verilişi, verilişi çəkdik. Adım da o Allah, birdən-birə bir dənə küləyə əsdi, bir dənə yağış yağdı, ani. Və az çəkilişlər olmasına baxmayaraq, yəqin ki, yadda qalan hadisələr də olub. Bu barədə sizdən soruşacağım, hələlik isə dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsor Kontaktomdur. Çoxunuzun sevilən mağazası Kontaktomda kampaniyalar bitmir ki, bitmir. İyulun 1-dən 5-nə kimi davam edəcək kampaniyada 50%-dək endirimləri qaçırmayın. Smartfonlar 360 manat deyil, 299 manat 99 qəpiyə, kondisionerlər 640 manat deyil, 449 manat 99 qəpiyə, soyuducular 500 manat deyil, 349 manat 99 qəpiyə, qoranji markalı toz soran 140 manat deyil, 89 manat 99 qəpiyə, 20 cm-lik krep tava 20 azəyin deyil, 9 manat 99 qəpiyə, televizor 320 manat deyil, 199 manat 99 qəpiyə. Adon Angel divanı 1992 manat deyil, 1299 manat 99 qəpiyə. Qiymətlər o qədər aşağıdır ki, alış-veriş etməyən qalmayacaq. Bütün bu məhsulları sadəcə bir kliklə kontakt azda sifariş edə bilərsiniz. Pulsuz, təhlükəsiz, sürətli çatdırılma ilə sifarişin qapınızda olacaq. Ödəniş etmək isə çox sadədir. İstər onlayn şəkildə, istərsə də elə qapıda nəqd və ya kartla ödəniş edə bilərsiniz. Təbii ki, taksit kartla ilə ödəniş etmək mümkündür. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da kontakt az saytına daxil olun. Təşəkkürlər Nur Çörəyə. Nur Çörəyi təbiidir, yoğrulması üçün nəzərdə tutulmuş. Onun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumuşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir və çörəyin təravətini itirilməməsi üçün, dadının, ləzzətinin qaçmaması üçün onu kağız paketlərdə qablaşdırırlar. Təşəkkürlər Nur Çörəyə. Desil brendinin antibakterial əl dizinfeksiya maddəsi əldəki virusları 100% məhv edir. Tərkibi yüksək keyfiyyətdə 72% etil spirtindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan başqa maddənin tərkibində qlisirin və parfüm də var. Qlisirin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır, parfüm isə spirtin kəskinliyini azaldır, xoş, fərahlıq yaradır. Desil antibakterial əl dizinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz.
Hər şey süddən başlayır. Prostakvaşna isə Belarusiya firmalarından ən yaxşı, təzə və keyfiyyətli ekstra dərəcəli südü ilə başlayır. Elə buna görə də bu marka yalnız yüksək keyfiyyətli süd məhsullarını təklif edir. Bu, Azərbaycanlı evdar xanımların və onların sevimli ailə üzvlərinin çox dəyər verdiyi məhsuldur. Hər bir məhsulda keyfiyyət şöbəsində əməkdaşları tərəfindən diqqətlə izlənilən 5 keyfiyyət zəmanətini tapa bilərsiniz. Məhsulların istehsalında istifadə olunan bütün süd yalnız Belarusiya firmalarından gətirilən təbii və konservantsızdır, həm də antibiotik olmaması üçün test edilmişdir. Təşəkkürlər bütün dostlarımıza. Hə, keçirik o maraqlı hadisələrə. Nələr baş verib? İndiyə qədər neçə çəkiliş olub dediniz? İndi yalnızca 5 tane. 5 tane. 5 tane. Bəli. Neler baş verir orada? 5 tane. Prodüserimiz İlan Sancı. Çok rahat. Buna var. Sağ eliniz mənim başıma. Çat xırrəm dürəm. Prodüserimiz. Bəli. Prodüser yok. Layihənin rəhbərini İlan Sancı. Hə, çok pis oldum. O yok. O İlan Sancı'nda nə tər pis oldum mən. Bəsdir də Kəmir. Çok söylüsən. Kəmir, bəs ilkin yardım olarak necə kömək göstərdiniz? Valla elə bir oğlandı ki, öz-özünə köməli elədi. Ya, bizə dedi ki, yaxın durmuyun. Biz nə qədər dedik ki, lazımsa köməli yox. Harada vurdu, harada sancdı, necə oldu? Alban məbədində. Səhər danış da, səhər görsün, iş görürəm. Biz gitmişdik Alban məbədinə. O da belə rayondan çox uzaqda olan bir yer idi. Harada, Qaxda, Zaqatalada, Şəkidə, İlisuda? Qaxda, yox, hə, Qaxdaydı, hə, Kəbir. Biz Zaqatalada əvvəl hansı rayona getmişdik? Şəkidə idi o, Alban məbəd. Yox, Şəkidə yox. Şişmə. Şəkidə bu axırıncı dəfə getdiyimizdə oldu. Axırıncı və Qaxa getmişik Zaqatalada. Hə, Qaxda olduq da. Getmişik Alban məbədinə. Orada da bilirsiniz necədir? Artıq o qədər ki, adamlar ora gedib gəlmirlər, biraz da belə uzaqda qalan bir yerdir. İlan doludur içərisi. İlan mələşən yerdir. Hə, bildim. Təsəvvür edin ki, biz gedirik belə yavaş-yavaş, belə səslər eşidirik belə. Səslər gəlir. Mənə də heç nə demirlər. Deyirəm ki, bu səslər nəyə görə gəlir? Hansı heyvandan çıxırdı bu səslər? Bilmək istəyirəm axı. Dedilər ki, o səs gələndə qaç. Dedim, yaxşı, getmişik indi. Biz orada çəkilişlərimizi eləyirik. Bəhruz həmin vaxt bizə heç bir şey demir. Artıq çəkiliş bitdi, kənara çəkilir. Dedi ki, ayağımdan ilan sancdı. Biz baxdıq. Özür rahat dedi ya, inşallah ayağımdan ilan sancdı. Yəni, belə də olmalıydı. Bura bunun üçün gəlmişik. Özü də pis vəziyyətdə olsaydı, mən də biraz canlı oynayardım. İlan sancdı, belə oldu, elə oldu. Yəni, normaldır da, ilan sancdı. Bəli, ilan sancdı, bura pul qazanırıq da. Arı sancdı, ilan sancdı. Hə, o qədər sadə deyil məncə. Bir çox şeylər olub. Maraqlı başımıza gələn əhvalatlar. Əsas da səhərin başına maraqlı əhvalatlar. Yəni, çünki məndə yeməkdir. Məndə yemək soruş məndə. Mən sənə deyim, elə yeməklər var, elə yeməklər. Yəni, görmədiyim adlarını birinci dəfə eşitdiyim yeməklər. Və yaxud da ki, insanların adları eşitdiyi ilk dəfə. Hə, insanların adları, adlar tam fərqlidir. Biz onu birinci dəfə eşitdirik. Düzün isəm, elə mən də səhər adını ilk dəfə də eşitmişəm. Deyik, elə, o rayondan gəldi. Mən hər əlki səhər adını eşitməmişdim heç vaxtı. Və ilk dəfə eşitmişəm. Səhər əsrin adlandı? Neymişsən, Kəbir? Ha, heç də. Səhər xanım, yeni formata başlamışsınız. Formatınızda uğurlar arzulayırıq. Təşəkkür edin. Və formatda səhv etmirəmsə, onu da göstərirsiniz ki, hansı bölgədə istirahət neçəyə başa gəlir? Aha, bəli. Ən ucuz başa gələn bölgə, yəni harada istirahət daha ucuz başa gələ bilər? Hələ ki, ən ucuz başa gələn Şəki oldu, 88 manat. Yəni, hələ ki, o olub. Misal üçün, Zaqatalada 120 manat xərcimiz çıxdı. Amma mən sən bir dər söz deyim. Valla bütün rayonlarımız ucuzdur. Ucuzdur? Hə, ucuzdurdu, bəli. Mən deməzdim. Mən elə gördüm, qardaş. Axı, bir də sənin istirahətindən asılıdır. Bəzi insanlar var ki, istirahətə gedirlər, ancaq yeyib içirlər. Çox ucuzdur, sən ged, 5 ulduzlu oteldə qal. Hə, o başqa məsələ. Aynən, mənim evim, otelimin içində yemək, o başqa söhbət. Amma bir də var ki... İstirahətə gedirsən, sən məlum məsələdir. Biz verilişdə onu da vurğuluyuruq. Yəni, deyirik, getdiyimiz bölgələrimiz, deyirik ki, bu bölgəmizdə, misal üçün, 500 manatdan başlayaraq, 100 manat həkimi, 30 manat həkimi və yaxud da otellərin qiymətləri fərqlidir. Yəni, sizin istirahətinizdən asılıdır çıxaracağınız o büdcə. Kəbir, bu layihəni həyata keçirməkdir məqsədiniz və bu kimin ideyası idi? Sizin yoxsa bizim doğma Xəzər televiziyası? Yox. Mən bildiyimə görə Xəzər televiziyasının layihəsidir. Bəhruz və Xəzər televiziyasının bir ideyasıdır. Yəni, mən sizə bir dənə söz deyim. Məqsəd nədir? Həmi millətimizi tanısın. Bax, mən misal üçün, bu millətin bir nümayəndisi, xalqın bir nümayəndisi. Mən tanımırdım, misal üçün, yeməklərin adımı deyim, misal üçün, tarixi
abidələrimi deyim. Mən istəyirəm mənim kimi tanım, yəni tanımayan, görməyən insan bir də görsün onu. Hə, və bu və bir də ki turistlər falan da, yəni turistlər üçün, çünki bilirsiniz ki hər bir ölkədə Xəzər çivi də tutur. Mən də bilmirəm bu illər görə turistlərimiz necə olacaq. Biraz bu pandemiya dövründə olduğumuza görə bu sosial məsafə məsələləri nəzərə alsaq və biraz da bu turizmə, biraz yox sözü nəsə məsələn turizmə də böyük təsirini göstərir, böyük bir zərbədir bu turizm üçün. Amma buna baxmayaraq biz özümüz də indi hələ bilməm, indi görə rayonların gəzməyimiz var. Çünki istər-istəməz bu pandemiyada bu virustan qorunmaq üçün biz hətta bölgələrə də getməyin çox məsləhət görmürük. Çalışırıq bölgələrə də getməyək. Çalışdığımız qədər bir balaca az çıxaq bayraq, biraz özümüzü qoruyaq, sevdiklərimizi, yaxınlarımızı qoruyaq. Mənim amma bölgələrimizdən ən xoşuma gələn bilirsiniz nədir? Bütün insanlarımız o qədər qonaqpərvərdilər. Küçədə yeridiyimiz bir zaman bir xanım gördük, bağını suluyurdu. Mən də dəhşəti... Sosial məsafəni qoruyaq. Sosial məsafəni. Bəli. Dəhşəti dərəcədə su istəyirdim. Yaxınlaşdım, elə çəpərdən xalaya dedim ki, xala, onlar gəlin sizdə su üçün. Bir də əlbəttə ki, buyurun, biz çəkiliş komandamızdan daxil olduq onların bağına. Su içdi, biraz söhbət elədi, o özü haqqına danışdı. Yəni, insanların bu qədər səmimi olması, insanların bu qədər mehriban olması mənə çox xoş təəssürat bağışlayır. İndi bax, bu barədə daha ətraflı soruşacağım. Çünki ən çox, ən səmimi və qonaqpərvər bölgə hansıdır, deyə bir salam olacaq. Sadəcə bir zəngimiz var. Görə zəng edən kimdir və niyə zəng edib, sizə nə demək istəyir, hansı ürəyindən keçən sözlər var ki, onu sizə çatdırmaq istəyir. Al, onu özünüz deyim. Alo. Alo. Əleykümə salam. Necə sən Aykəbir? Şükür Allah, kimsə tanıyır. Necə sən Aykəbir cək tanıyır. Yaxşıyam, qardaş, çox sağ olun. Deyim, mən də səni tanıyım. Allah qoysa 6 gündən sonra çəkilişdi. İşlərimi bitir, remontumu bitir, təmirimi bitir. Çəkilişdi demək ki, ustalar gözləyir, tez qayıtmalıyam. İnşallah, bu Bəhruzdur bizim layihəmizin rəhbəri. Bəli, bəli, bəli. Bəhruz səhərdən səndən danışır. Təriflirik səni, dostum, qardaşım. İnanma, Bəhruz, inanma. Bəhruz, xoş eşitdik sizi. Çox sağ olun, sağ olun. Nə gözəl və təşəkkür ki, efirə birbaşa qoşuldu, canlı olaraq əlaqə saxladıq sizinlə. Bəhruz bəy, eşitdik ilanlarla dostluq eləyirsiniz və ilanlardan heç də qorxunuz yoxdur. Mən çoxdan ilanlarla dostluq eləm, heç də isə qorxunuz yox. Bu barədə bir balaca belə rahatlıqla Kəbir danışdı ki, hər şey ilandı da, bir balaca sancdı, iki dənə dişi var idi, batırdı bərizə, bir balaca zəhəri ola bilərdi, keçdiyə keçmədi. Amma bu barədə özünüz də bir, bunu yaşamış bir insan kimi istərdim danışasınız. Əslində, belə bir şeylər çox az halda, yəni ilan sancmaq heç vaxt olmuyor. Amma özüm biraz çöldə ovla məşğul olduğuma görə heç vaxt belə bir şeylərdən çəkinməmişəm. Amma bu dəfə nəsə ehtiyatsızlıq elədim və ani bir məqamda bu baş verdi. Amma yenə özümü itirmədim, sadəcə olaraq dedim keçər və keçdi. Qarşıda sizi belə təhlükəli anlar çox gözləyir. İlanlar çoxdur, narahat olmuyor. Əslində, mən sizə bir dər söz deyim. Bəhruzda belə bir şey var da. Uşaqlar, mən sancdı bir şey olmadı, biraz dözün də. Yəni, bunu da deyər. Bəhruz bəy, yeni planlar haqqında istərdik danışasınız və verilişin formatı haqqında, ümumiyyətə gələcəkdəki planlar haqqında. Formatına gəlində qeyri-adi bir yenilik yoxdur bu formatda. Həm Azərbaycan televiziyalarda, həm dünya olan televiziya məkanları belə bir formatlar mövcuddur. Hələ ki, formada necə deyərlər, ekrana çıxır. Amma bizdə də, yəni necə deyərlər, Xəzər TV-də bu yay layihəsi olaraq baş tutdu və əlbəttə ki, hər kəs istərdi ki, davamı olsun və nə xoş olar ki, olsa bu. Uğurlar sizə, Bəhruz bəy. Təşəkkürlər və arılardan, ilanlardan, ümumiyyətlə, bütün həşəratlardan, bütün səhərli canlılardan uzaq olasınız deyək. Və işinizdə hər zaman Bəhruz, çox sağ ol, Bəhruz. Yaxşı ki, qoşuldun. Özün də bir iki dənə məlumat verdin veriliş haqqında. Və sən də öz yeməyin haqqında məlumat versən, Kəbir. Bəli. Bax, pomidor yumurta. Mən bir dənə söz deyim də sizə. Mən sarı kök, yəni sarı kökün dəlisiyəm, yəni bildiyiz.
Və sevirəm sarı kökü. Mən hər zaman, yəni, həm də bilirsiniz, sarı kök çox xeyirli bir şeydir. Bəli. İstiyot, istiyot, o sənə aidiyyəti yox, baxı. Dənə də məlumat edir. Duzun sarıdadır, duz. Dadına görə, duz. Hə. Orada da var, açıq qabda da var. Burada da dəniz duzu var, istəsən. Hə, dəniz duzu, mən həmişə evdə ondan burada. Kəbir, mini bir məsələ var da, bax, çəkilişə gedirsən, edirsən öz yerində. Kəbir. İndi rayonlara gedirsən, bu zarafat deyək, gedəndə hətta elə olur ki, 2 gün, 3 gün qalırsan orada, bəli, rayonda. Bu icazı haqqında istəyirdim səndən soruşum. Belə indi bilirik ki, ailəlisən, uşaqlar. Mən Maştağıdan Xəzərə gələndə yazılı olaraq icazı yazıram ki, çəkilişə gedirəm, verilişə gedirəm. Kimdən icazı alırsan? Təbii ki, komandirdən. Ha. Bəs bu ailəlisən, neçə övladın var? 2. Allah bütün bağlar saxlasın. Yəni, evdə bir narazılıq yoxdur ki, 2 gün, 3 gün çəkilişə gedirsən. Mən sənə bir dənə söz deyim. O, insanın özünün asılıdır. İndi, mən bilmirəm də, indi səndən ətərdim, mən rahatam. Yəni, çünki inam söhbəti var, inam. İnam olandan sonra o kağıza mağıza ehtiyac olur. Hə, ehtiyac yoxdur ona görə. Nə qədər itirmişsən, daha veriyor. Kəbir, evdə yemək hazırlayırsan mı? Yox, yalnız belə bir hallarda ki... Məcbur olanda. Məcburiyyət qarşısında, hə. İndi sənin qidalanmanı soruşmuruq, amma çəkiliş vaxtı Səhər və Bəhruzun qidalanması maraqlıdır. Sizinlə bildik ki, operatorda. Onlar hamısı... Kəbirin hesabına qədər. Yox, yox, yox. Hamısı otelinin və yaxud da qaldığımız hansısa bir evin onların hesabına yəni. Hədə yeməkdir, gəlirlər. Bəs olurmu ki, komanda ilə bir yerdə nəsə pişirəsiniz? İndi meşəliydir, qəşə olmuş şəraitim var. Mən əslində bugün bilirsiniz nə gözləyirdim. Kəbirin burada Zaqatalada hazırladığı o şirniyyatdan hazırlayacağını düşünürdüm. Hə, bax, burası. İndi soracağım ki... Ay, ağa, bizim qozumuz var. Var. Yox, içlik. Yəni, şəkabrı üçün tam hazır olan bir şey. Yox, qoz ləfəsi var. Biz onu çəkməliyik. Bəli, onu çəkmək tez bazardır. Yaxşı, bir də bir sual verim. Bizim... Tut doşabı. Xurma, xurma doşabı. Var. Var. Bir dərdə şirniyyat məndən siz üçün. Bəs necə olacaq o? Neyini hazırlayacaqsan? Dedim də, sən hazırladım. Bir də ki, şəkəri hazırladım. Xurma doşabı lazımdır, qoz ləfəsi lazımdır, amma çəkilmiş. Bir də ki, şəkər tozu əlavə edicidir. Sənin üçün bir dənə halva pişirəcək, qardaşım. Ay, kəşk ki, dondurma da olsaydı. Xurma doşabı nə qədər lazımdır sənə? Yaxşı, bu reklam arasından sonra... 100 qram. Taparıq. Kəbir, ümumiyyətlə yeməklərə yanaşman, hansı yeməyi daha çox sevirsən? Hansı yeməyi daha çox sevirəm? Ümumiyyətlə sevmədiyim bir yemək var. Yarpaq dolmasını sevmirəm. O? Hə. Mən sevdiyim yeməkdir. Yarpaq dolmasını sevmirsən ki? Hə, hə. Həqiqətəndir, amma. Mən ilk dəfədir belə bir adam eşdirəm ki, yarpaq dolmasını sevmirəm. Bilsiniz nə üçün? Mən həmişə o şeydən üzümü dərib yiyəndə həmən o yarpağı görəm. Hərdən baxıram, deyəm, o idi. Yarpaq dolması nətə yiyilə, həmən bu yarpağı götür yiyil. Mən biraz, nə bilim. Bəs qaz ətindən dolma? Fil sümüyündən, antrikot xoşlayıram. Yox, həqiqətən, qaz ətindən dolma necə? Yox, yeməmişəm heç. Qaz ətindən elə bildim zarafat edirsən. Yox, doğrudan, doğrudan. Mən qaz ətindən, yox, yeməmişəm. Səhər, bəs sənin necə? Mən yeməklərdə seçici deyiləm. Bizim milli mətbəximizdə çox sevirəm. Mən Avropa mətbəxini bir o qədər sevən deyiləm. Hətta Avropaya getdiyimdə acı qalıram ona görə. Yarpaq dolması. Sonra badımcan dolması, üç bacı dolması deyil. Yəni dolmaları da çox. Onun zardadır bu şeyin. O tavanın ömürbilla qapağı olmuyor. Başqa qapaq var bu oyunu əvəz edir. Allah, başqasının qapağını verə bilərik. Başqa bir tavanın qapağını zəhmət olmasa. Xahiş elə oradan. Son davada düşürüz. Aha, yeməklər haqqında. Daha sonra, sevmədiyiniz yemək? Mən şirin sevmirəm. Çox sevmirəm, yəni. Belə şokolat falan sevirəm. Yərəm, amma çox deyil. Bizdə kəbir fərqlidir. Kəbir bamiyəni sevir. Hər səhər bal qaymaq. Deyim gedir şəkillərin bamiyəsi üçün. Hara gedirik, deyir bal qaymaq. Artıq onun nə sevdiyini mən təqrib bilir. Nəinki səhər, hamı bilir. Yəni, sürücümüzdən tutmuş operatorımıza yəcək. Hamı bilir ki, kəbir oldu sonra bal qaymaq olmalıdır səhər. Səhər yeməyini. Təndir çərəyini. Səhər gəlir oturub elə. Qardaş, mən balımı, qaymağımı gətirin. Bu söndü. Bəli. Hı hərfi yazdı. Çünki xətdən kənara çıxmışdın orada. Kəbir. Hacı. Sevilən müğənnisən. İfaların doğrudan da çox gözəldir. İstər
qrupda olduğum şəkildə istə qrupdan kənar aktyorluğum da sevilir. Allah razı olsun. Biz səndən bir ifa da istəyə bilərik. Hə. İstəsən, amma növbəti istədə. Hə, inşallah. Sadəcə olaraq bu hardan gəlir bu istedad? Bu fərasət, çünki aparıcılıq da artıq edirsən. Mən bir söz deyim, hə, o aparıcılıq düdür, yaxşı. Mən, aparıcılıq mənim xobimdir. Yəni, mən aparıcı deyiləm. Necə insan var, deyir ki, mən həvəskər bəstəkaram, misal üçün. Yəni, adam bəstəkar deyil, əgər ona da bəstəkar deyilirsə, Üzeyir Acıbəyov da bəstəkar. Mən isə həvəskar xobbi kimi baxıram aparıcılığa, bəli. Yəni, əsas sənət aktyor fəaliyyətidir və ifaçı fəaliyyətidir. Amma bu təklif ki, Bəhruzdan gələndə, dedim, niyə də yox? Çünki mən digər kanalda da bir veriliş apardım. Dedim, okey, olsun, özü də yemək, yemək mənliydi. Dedin ki, mən həm əskər aparıcı, yəni bir xobi kimi bunu özümə götürmüşəm. Bəs əsl aparıcı olaraq, kimlərin adını çəkə bilərsin? İndi, indiki dövrdə, valla, Emin Musəvi var imə. Sevirəm, çox bəyənirəm. Nəsib Nur dostum o az. Nəsib bəyə buradan salamlar. Kamilə Babayeva. Belə bizim Murad müəllim dadaşov. Çox bəyənirəm. Yəni... Çoxdur ya əslində. Yəni çoxdur. Hə, çoxdur, çoxdur. Bəli, istedadlar da var. Həqiqətən də var. Bəli. Bəs kumir olaraq kimisə seçmişəmə? Yəni hansındansa nələrisə uğurlursanmı? Yaxşı mənada. Hansısa bir hərəkətlərimi desək? Hansısa bir performansını desək? Yox. Yox, olduğun kimi. Mən Bəhruzada dedim ki, Bəhruz, mən gəlirəm, mən aparıcı deyiləm. Mən xobbi kimi baxıram. Necə varamsa, indi tamaşaçılar baxacaq da görəcək ki, necə varamsa eləyəm. Ay, nə bilim, salam, hörmətli tamaşaçılar. Bu günləri biz... Ya, mən deyilə şey yox. Olduğun kimi. Yəni, sırf kəbir necədirsə, orada da... Həyatda necədirsə, burada deyilər. Bəli. Səhər xanım, və sizdə ilk formatdır bu? Hayır. Yox. Xeyr, mən 2013-cü ildən başqa bir televiziyada işləyirdim və son 2 il idi Türkiyədə TRT kanalında işləyirdim. Sonra yenidən qayıtdım bura. Hansı formatlarda verilişlərdə olursunuz? Səhər verilişi olub, mətbəx verilişi olub. Mənim də 2 illik mətbəx verilişi təcrübəm var. Azərbaycanda? Azərbaycanda, bəli. Bəli, bəli. Başqa? Bundan da aşağı, məncə bundan da aşağı. Bəli, yumurta, pomidor hazırdır. Bəli, dağ-dağ uşaqlar, gəlin. Kəbir, onu da deyim ki, doğrudan da bu yumurta pomidordur ya. Bəli, yumurta çoxdur. Yumurta çoxdur, pomidor az da burada. Bəli. Həm də dedim, qoy ekonom eləyim də, mən sevmirəm. Kəbir bizim üçün ikinci hissədə bir şirniyyat da hazırlayacaq. Bəli. Bəli, söz verirəm. O şirniyyatın özəlliyi də ondan ibarətdir ki, onu kəbir hazırlayacaq. Hə, amma bir söz də deyim, o şirniyyat Zakatala'ya aiddir, qozlu halva. Zakatala'nın qozlu halva. Biz necə umacla halva eləmirik, onların halvası elədir. Yaxşı, nələr lazımsa, bax, mən hamısını sənə verir. Qoz ləfəsini. Şəkər tozu. Bəlkəm, səhər boş bəkər deyəm, gəlsin, qablayı yusun burada. Nə özü aranızda razılaşsanız, ola bilər. Yaxşı, dərə oturmuşam, narət olmasam mənə görə. Mən qoz ləfəsi verirəm və gedəcəyiniz rayonlar haqqında istərdim danışasınız ki, bax, həbək onu kömək eləyərəm. Yox, lazımdır, səhər, gedəcəyimiz rayonlar haqqında danışam. Planlar haqqında istərdim danışasınız ki, planda hansı rayonlar var? Planda hələ 7 bölgəmiz daha var, 6 yoxsa 7 bölgəmiz. Yəni, sıradakı, yəni, Naxçıvan var orada. Sonra hara var idi? Quba var, səhv eləmirəmsə. Yəni, bunların daha dəqiq məlumatı bizim producerımızda, rejissorumuzda olur. Onlar bizi məlumatlandırırlar. Biz onlarla yumurtadan yiyim, ağzımdan ürəyim gedir. Pomidor yumurtanı birazdan nuş eləyərsiniz, lazım servis eləyədən. Eləyərsə, onu da qəşən eləyərsiniz, nuş eləyər. Və Səhər xanım, ümumiyyətlə, gələcək planlarda bax, deyirsiniz ki, bölgələrə gedirik. Əsas məqsəd. Sadəcə, belə deyək də, bu bir çərçivə içərisində olaraq tarixi abidələr və görməli yerlər. Yəni, bu qədərdirmi? Yoxsa başqa bölgənin hansı özəlliklərindən danışacaqsınız? Səhv edəməmsə, üç özəllik oldu. Tarixi abidələr,
Sadece görmeye, bir de ki yemek. Başka neler olacak? Bir de bütçemiz orada, yani ne kadar pul harcamı. Ne kadar pul harcıyoruz. Aha. Büdcə nə qədər çıxır bunun üçün? Müalicəvi yerlərimiz var. Aha. Ki, bu haqda bir çoxlarının getdiyimiz bizim bəzi yerlər var ki, onlar insanların çoxusu tanımır və efirlərdə bu haqda az danışılıb. Amma başımıza da çox maraqlı şeylər gəlib, onu da demək istəyirəm. Bir müalicəvi yer var idi, efirdə görəcəksiniz yəqin ki. Bir müalicəvi yer var idi, oraya getdik. Və doğrudan da oranın o vəziyyətdə olması bizə biraz pis təsir elədi. Yəni, orada hər şey var idi, bütün canlılardan var idi. Mən o qədər çox qorxdum ki, siz təsəvvür edə bilməzsiniz. Burada yerdən isti su çıxır, müalicəvi sudur. Mən buradan bu birisi tərəfə necə keçdim, o sadəcə saniyələr ərzində oldu. Rəngini dəyişən kərtənkələ. O nə baş edilmiş ki, onu elə özəlliklə qurmuşlar, yoxsa baxımsızlıqdan elə olmuşdur? Yox, biraz baxımsız qalmışdı ona görə. Hara? Getdiyə bir müalicə bir yer. 40 dəqiqə biz sadəcə yol getdik. Yaşlı rəngdə kərtənkələni gördüm. Yaşlı rəngdə kərtənkələ. Rəngini dəyişən kərtənkələ var, ondan gördüm. Yaşlı rəngdə. Biz həmişə baxırıq televizidə. Bu qələm onlar. Bir də ki, mən sürünənlərdən daha nələr var, daha nələrin şahidi olmuşsunuz. Bax, bu barədə ətraflı olaraq reklamdan sonra danışacaq. Reklamdan sonra biz yenə də buradayıq. Ay qız gəzməm aralı, könlüm səndən yaralı. Ay qız gəzməm aralı, könlüm səndən yaralı. Gözlərinə heyranam, Azərbaycan maralı. Gözlərinə heyranam, Azərbaycan maralı. Sən bulaq üstə gəzəndə qıyğacı baxıb süzəndə aldın səbrin qərarını. Azərbaycan maralı, aldım səbrin qərarını, Qarabağım maralı. Para din adam. Təşəkkürlər. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun. Nəzərə alsaq ki, adam heç də oxumaq halında deyiləm. Amma çox gözəl də ifa edirsən. Çox sağ olun. Çox gözəl də alındı. Və bir zəngimiz də var. Bu zəngimiz də alaq. Görək, bu zəng edən insan kimdir? Görək, onu tanıyacaqsınız. Çox musaq? Şöhdü mə, hamı qohumlar zəngi. Alo? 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 Bəli, mən sizə işitirəm. Salam əleyküm. Kimlə danışırıq? Elimə salam. Buyurun, nəri qohumlar hamısı zəng edir? Necəsiz xanım? Vəfa xanımdır. Vəfa xanım, xoş eşitdik sizi. Çox sağ olun, çox sağ olun. Qarşılıqlıdır, necəsiz? Təşəkkürlər, Vəfa xanım. Bizim sevimli psixologumuzdur. Bu yaxınlarda da, bizdə qonaq da olmuşdu. Vəfa xanım, yeməklər başqa bir aləmdir və hər yeməyində psixologiyada öz təsiri var. Ümumiyyətlə, yemək bölümündə, yeməkdə, mətbəxtdə necəsiz və bir sözlə, Səhər xanımla birlikdə mətbəxə keçid alırsınızmı? İlk öncə təşəkkür edirəm verilişə qoşduğunuz üçün və oradakı bütün qonaqları salamlayıram. Bacıma da salam söylüyorum. Salamlayıram, salamlayıram. Əslində, səhərin uşaqlıqdan bəri hər bir şeyi şoya çevirməsi mətbəxtə də bəlli idi. O həmişə, belə deyim, təqdimatda ortada olurdu. Çox gözəl əl qabiliyyəti var, çox qəşəkdə əl dadı var. Amma neysə görə heç vaxt özünü işə bilməyib, həmişə təqdimatda gözəl olurdu. Yəni, mən işlərini o təqdim edərdim. Vəfa xanım, bəs özünüz necə, mətbəxə keçid alırsınızmı? Mən çox sevirəm, mənim xodbimdə bişirmək. Mətbəxtdə yemək, bişirmək. Çox ləzzətli şirniyyatlar hazırlayır. Bəli, bəli, çox sevirəm mən. Təşəkkürlər, Vəfa xanım. Hətta, gəlin sizə bir şey deyim. Hər səhər biz
evdə tətil vaxtları və ya həftə sonları hər səhər oyananda deyirdi ki, yenə Vəfa mətbəxə keçib, yenə iyili nəsə bişirib. Çünki mən həmişə hamıdan tez durub nəsə bişirərdim. Həmişə onu deyirdi və həmişə də təqdimatı özə eləyərdi. Təşəkkürlər Vəfə xanım, çox sağ olun zənginiz üçün, minnətdarıq, fikirlərinizi bizimlə bölüşdüyünüz üçün təşəkkürlər və keçid alırıq həmin bu kəbrin bayaqdan bəh-bəhlə dediyi qozlu halva xurma bəhməzin, xurma doşabını mən özəl gətirmişəm. Mən bu operativliyin qarşısında heyranım. Tam təbii xurma doşabıdır kəbir və bundan necə istifadə edəcəksən maraqlıdır. Hə, indi bizə lazımdır tava. Tava. Tava lazımdır ki, biz bu xurma bəhməzini, həmən o tavanı, o çox böyüdür, amma eyb yox. Aha. Sobanı da yandırım. Va? Sobanı yandırım. Yox, sobanı ya, qazın üstündə. Hə, də sobada da. Hə, soba mən bunu bilirəm, açırsan, yeməyə qoysan. Deməli, şəkərlə qozu qovuracaqsan, yoxsa? Birinci bəhməzi tökürük, o bəhməz qaynayır. Tam hamısı qaynayandan sonra... Biz başlayırıq, şəkər tozu ilə qarışdırılmış qoz ləfəsini tökürük bura. Və biz bunu həll elədikcə, artıq özümüz görürük ki, çox qatılaşıb, onda demək bu halı. Görək, yavaş-yavaş hazırlayarsan, göstərəsən, baxarım bunu. Pomidor yemək istəyirəm, acından ölürəm. İstədiyin vaxt nuş eləyə bilərsən. Doğrudan? Hə, nur çörəyi ilə bir yerdə onu nuş eləyə bilərsən. Kəbir, uşaqlar üçün yemək hazırlamırsan ümumiyyətlə, heç o. Yox, niyə? Məsələdən biri olur, nəsə bu tirbrotdan və yaxud... Öz uşaqlarım üçün? Məqlum məsələdir. Hə, əlbəttə ki, olub. Evdə elə olub ki, mən qalmışam evlatlarımla, pişirmişəm də, problem deyil. Yəni, bir həftə sonra deyirlərmi ki, ata, bugün sənin günündür? Ya, abi, o qədər də yox. Bugün sənin günündür, bugün biz mətbəxtə ata yeməyi görmək istəyirik. Ya. Biz istəyirik bir ata yeməyi gəlsin. O qədər yox, bunu lazım olan vaxtda pişirmişəm, onu ac qoymamışam. Aha, hazırlamsan. Misal üçün, düşbərələr olub, indi bu Həsənddir də, yalanda nədir, misal, düşbərə supa pişirmişəm. Bu düşbərələr hazır eləyib, qoymuşuq xaladeynlikə. Uşaqlar, aç su, sən su... Götürdün, qaynatdın, onu pişirdin. Kəbir, hər bir bölgənin yeməyi var özünə məxsus. Bəli. Və bu yeməkləri də hazırlayan xüsusi adamlar var. Bəli. Məsələn, Şəkidə göstərsək, məşhur halva bişirən bir adam var. Şəkidə hacı da idi, halvaçı. Halvaçılar çoxdur. Və bununla bağlı varmı, olubmu elə bir çəkilişləriniz ki, hansı yeməyin adı ilə bağlı bir insanın adı olsun ki, bu insanı o yeməyin adına görə tanıyırlar. Çünki onu yaxşı pişirir. Bildim nə idi mövzusunuz, amma yox, elə bir şey gəlmədi rastımıza. Ki, yəni bu yeməyi bu insan, bu povur icad edib. Hətta bizdə belə bir şeydir ki, biz, misal üçün, hansısa bir rayonun çox qədimi yeməyini çəkib görsədirik. Yəni, o da ki, qədimi bilə bilməsən, kim hazırlayıb onu. Maraqlı bir zəngimiz də var. Bu zəngədə al onu, qoy kəbir özündür. Hə, mən deyim. Alo. Ağa Kərim, salam oğlum. Salam. Salam eləkim. Necəsiniz, xeyirli uğurlu olsun, vermişiniz. Çox sağ olun, çox sağ olun. Təşəkkürlər. Kəbir balamı da salamlayıram, xeyirəsi yoxlandı. Çox sağ olun, Allah köməz olsun. Kimlə danışırdıq? Kəbir oğlum. Bəli. Sən bizim rayona gəlmişdin bu yaxınlarda, çəkiliş elədin orada. Yemək pişirdik sənsin, yadındadır. Hansı rayondan bir dənə deyin də, nə olar? 5 dənə rayon gəzmiş. Bir dənə yer, qaçırsın qabağımda, ora bura, tap görüm hansı rayon idi. Nə? Necə? Salamlayıram, dostumuz Ercandı. İndi tutdum, yəni səs çox uzaqdır, Ercandı. Elə bilmə ki, tanımadım. Sadəcə o səs uzaqda gəl. Bəli, Tilva xəttində Ercan Rəsulov, Ercan, xoş eşitdik. Salam oğlum. O istəyir ki, mən dolu eləcəm. Ercan qətiyyət də bildirmişdi ki, mənim ilk nəfəsimlə kəbir biləcək ki, kimdir? Hə. Yox, sadəcə olaraq rayonda gəldim, pişirdim. Biz də dünən sıra gün orada qadın pişirir bizi üçün. Səs də biraz... Çox sağ ol, oğlum. Ercan, hoş eşitdik. Alo. Ercan... Mən təşəkkür edirəm sizə. Xeyirli olsun verilişimizdə. Kəbirin hər bir uğuruna mən sevinəm. Sağ ol, mənim qardaşım. Çox sağ ol. Elcanın da uğuruna mən sevinirəm, yəni Elcan... Harada görürəm, həmişə də bizdə
demiş ki yenilikler olsun, yaxşı işler olsun, böyle de olacak inşallah. İnşallah, inşallah. Ağakarım da ki ağakarımdır da, aklımın oldu ki doğru. Teşekkürler Elcan, İllerin çok sağ olun. Elcan bu yakınlarda bizim konağımız oldu. Burada mühteşem bir yemeği hazırladı Elcan. Mühteşem bir şey hazırlamışdı. Elcan da Elcan teşekkürler ve Elcan'a bir parodiyana cevap. Ben teşekkür ederim. Ben bilirim bütün xəzər benim yemeğimden danışıb. Təbir de benden dala kalmıram. Öpürəm seni oğlum. Öpürəm maç eləyirəm. Özüvə yaxşı bax. Sağ ol balam, sağ ol. Öpürəm seni. Təşəkkürlər Elcan. Zəngin eşində və canlı olaraq efirə qoşulmuş. Aktyor da. Yəni bir oynadığın, obraz aldığın kinolar da var və hər bir komediyalarda daha çox yer almışsan. Və onlardakı sənə verən o da bir hobbi kimidir sənin üçün yoxsa? Yox. Yox, bayağı qeyd elədim axı. Hobbi kimi yalnız mənim aparıcılıq. Bəs aktyorluq? Aktyorluq mənə də çaşdırdı. Aktyorluğa canımızı qoyuruq. Yəni bütün onu istedadımızı... Yanaşma tərzin. Bəli, bəli, hə. Ya bildiğin tam o ya, insan sevdiği şey necə? İşindir də. Bu mənim işimdir. Bəli. Mən boyunla pul qazanıram, mən boyunla zirvələrə doğru getmək istəyirəm inşallah. İnşallah da gedərsən. Təvəssüf. Və dostlarımızdan məlumat vermək istəyirəm. Verilişimizin xüsusi sponsoru Kontaktom-dur. Çoxunuzun sevilən mağazası Kontaktom-da kampaniyalar bitmir ki, bitmir. İyulun 1-dən 5-nə kimi davam edəcək kampaniyada 50%-dək endirimləri qaçırmayın. Smartfonlar 360 manat deyil, 299 manat 99 qəpiyə, kondisionerlər 640 manat deyil, 449 manat 99 qəpiyə, soyuducular 500 manat deyil, 349 manat 99 qəpiyə. Qoranji markalı toz soran 140 manat deyil, 89 manat 99 qəpiyə, 20 cm-lik krep tava 20 azeyn deyil, 9 manat 99 qəpiyə, televizorlar 320 manat deyil, 199 manat 99 qəpiyə, Adon Anhel divanı 1992 manat deyil, 1299 manat 99 qəpiyə. Qiymətlər o qədər aşağıdır ki, alış-veriş etməyən qalmayacaq. Bütün bu məhsulları sadəcə bir kliklə kontakt azda sifariş edə bilərsiniz. Pulsuz, təhlükəsiz, sürətli çatdırılma ilə sifarişin qapınızda olacaq. Ödəniş etmək isə çox sadədir. İstər onlayn şəkildə, istərsə də elə qapıda nəqd və ya kartla ödəniş edə bilərsiniz. Təbii ki, taksit kartla ilə ödəniş etmək mümkündür. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da kontakt az saytına daxil olun. Nur çörək təbii acıtma xəmirin qabartma gücünü artırır. Acıtma texnologiyası sayısında mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Acıtma texnologiyası hesabına yaranan faydalı turşular çörəyin mədədə tez həzm olunmasına şərait yaradır. Çörəyin giginik standartlara cavab verən kağız paketlərdə qablaşdırılması onun təravətdə qalmasını təmin edir. Zavodda giginanın qorunması ilə bağlı xüsusi şöbə fəaliyyət göstərir. Bu da çörəyin istehsalından daşınmasına qədər olan giginik prosesə nəzarət edir. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları 100% məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spiritindən və antiseptik dezinfektant maddələrdən ibarətdir. Bundan başqa maddənin tərkibində qlisirin və parfüm də var. Qlisirin əllərin qurumasının qarşısını alır, yumşaq saxlayır. Tərkibindəki parfüm isə spiritin kəskinliyini azaldır, xoş fərahlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün market və apteklərdən əldə edə bilərsiniz. 2019-cu ildə Prostakvaşna südünün istehsalı üçün 95% ekstra dərəcəli süddən istifadə olunmuşdu. Bu isə ən yüksək dərəcəli süd növüdür. Bundan əlavə havadan, işıqdan və bakteriyadan qorunmaq üçün 6 qatlı bir qablaşdırmaya yerləşdirilir ki, bu da uzun müddət saxlanmasına imkan verir. Prostakvaşna xamasının dadlı, təzə olmasının sirri çox sadədir. Hazırlanması üçün yalnız 2 maddədən istifadə olunur, yüksək keyfiyyətli qaymaq və mayadan. Və təşəkkürlər Fayda Tikiş kampaniyasına, Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş kampaniyasına təşəkkürlər. Ələxsus da Gülə xanım sizə təşəkkürlər özəl uniformalar üçün. Bütün dostlarımıza təşəkkürlərimiz və Kəbir, yeməklər hazır halvaya. Zakatalanın qozlu halvasına. Aha, necə hazırlanır? Tava odun üzərində. Odun üzərinə qoyulur. Nə axtardın? Ağa, səndə bu... Taxta qaşıq. Taxta bir dənədir. Yox, bu... Bəli, bəli. İki dənədir. Çox sağ ol. Aha. Ya Allah, götürürük. Doşab. Doşab. Tut doşab, xurma doşab. Xurma bəhməzimizi. Və tava isinir, isti, artıq istəyirik ki, istidir. Əsas oldu ki, bu yaxşı, axırda bir qəşəng halva olsun. Hə. Bildiğin qaynayır. Aha. Daha sonra... Hə, biraz qaynamaya başlayalım. Hə, qaynayır. Baba, hamısı belə olacaq, qaynayacaq. Yəni, bax, bunların hamısı.
Qaynayandan sonra biz qoz ləfəsi. Qoz ləfəsi ilə şəkər tozumuzu əlavə edəcəyik. Hə. Hamısı əlavə edəcəksən ki, çox var. Yox, yox, hamısı yox. O jet tökə. Ha, bir də bir söz deyim. Qoz ləfəsini əslində hardasa 100 qram bəhməzə 200 qram qoz ləfəsidir. 100 qrama yaxında şeydir, şəkər tozudur. İndi onu ağız dadına görə baxır, yəni tamaşaçı istəsə, bir az da daha çox eləyə bilər, daha şirin eləyə bilər. Və norması, yəni 200 qram ləpət, 100 qram, yəni 3 nəfər üçün, bəli, bu qədər. Yəni. Kifayətdir. Bəli. Səhər xanım, bayaq qeyd etdiniz ki, bir çox səhər verilişlərdir, bir çox verilişlərin aparıcısı olmuşsunuz. Bu sevda, bu televiziya sevgisi haradandır sizdə? Televiziya sevgim hər zaman olub. Aha. Hətta mənim aparıcı və yaxud jurnalist olmağımı ailəm bir o qədər istəmirdi. Mənim anam razı idi ki, mən müğənnə olum, oxuyum. Amma belə aparıcılıq eləmək və yaxud da ki, modeli eləmək bu sahəyə getməyimi istəmirdi. Mən birinci belə gizdin-gizdin radiodan başladım işləməyə. Artıq onlar gördükdə ki, mən bunu doğrudan istəyirəm və buna can yandırıram, onlar mənə dəstək olmağa başladılar. Doğrudan da mənim ən böyük dəstəkçim hər bir işimdə anam və atam olub. Yəni, hər zaman onlar mənə deyiblər ki, get qabağa daha yaxşı olacaq. Necə ki, modeli sayəsi, eləcə də aparıcılıq sayəsində. Hər zaman uğurlar. Və maraqlı zənglərimiz olur bugün. 10 maraqlı zənglərdən biri də indi var. Və bu zəngə də qoy Kəbir Aludu səndə. Yenə məhsul zəng eləyiblər. Yenə Kəbir Aludu məhsul. Alo? Oğlum, salam. Salam. Salam, oğlum, necəsən? Sağ ol, çox sağ ol. Ağam, səs tanış gəldi. Tanımadım məni. Yox, hələ tanımadım. Bir danış görək kimdir, nəçidir? Oğlum, mən çox başım gəlir, mən belə danışanda, ay oğlum. Tanış gəlir, amma seçə bilmirəm. Doğma olan insanlardan biridir. Doğru, biraz danışsın da. Səs... Sənə çox doğma olan insanlar. Niyə hamı səsini dəyişdirir? Yəni, mən kimə sizə gələndə səsimi dəyişib danışıram? Sən elədin bunu, sən elədin. Biz belə deyilidik. Sənə görə belə olmuşuq. Səsi ilə bir yerdə çörək qazan. Səs səsə verib oxu. Sonra da o səsi tanıma. Hə, gülüşü. Rüstəm, can, mənim qardaşım. Rüstəm, mən xoş eşitdik sizi. Rüstəm, səndən qabaq Elcan da zəng eləyib. Mənə deyir ki, oğlum, necəcə? Sən də dalıcam belə. Qaldım belə ki, niyə? Rüstəm, mənim qardaşım. Rüstəm Zeynallı, xoş eşitdik. Fəaliyyət görsətdiyim Şirin qrupunun rəhbəri. Mənim canım, ciyərim, mənim əziz qardaşım. Mənim ürəyim sən. Can. Sənə həmsə bu qurlar arz edirəm. Bunu hamı bilirəm. Can, bəli. İndi efir başlasından da qoyduyum cəmat da bilsin də. Can. Səni çox istəyirik. Mən də uğurlar arz edirik. İstəyirik ki, səndə həmişə hər şey yaxşı olsun. Çünki sən səmimi insansan. Amin. Sən gözəl insansan, yaxşı dostsan. Əstəğfurullah. Yaxşı yoldaşsan, yaxşı atasan. Maşallah. İşində də ki, daha hər şey göz qabağında. Can, öpürəm. Onların hamısına da layiqli sənsən, sən qardaşım. Rüstəm bəy, birlikdə əməkdaşlıqlarınız çox olub və istərdik ki, həmin o həmkarlığı bugün də davam etdirək və canlı-canlı həm Rüstəm bəydən, həm də Kəbirdən bir ifa işləyək. Nəyə işləyək, Rüstəm? Nə bilim? Ay qız gəzmə, aralı. O, bəyəq oldu da. Hə, bəyəq, bu bəyəq oxumuşam, yardımdan çıxdı. Başqası. Bu dəfə qor Rüstəmdən gəlsin. Rüstəm nədirsə, onu gedəcəm arxası edək, deyil Rüstəm. Valla, belə səmimi danışandan sonra maxını oxumaq olmur, ey. Görsən. Başqa dalqadayım. Olsun Rüstəm, bir gün inşallah gözləyirik sizi də burada. Və kişilər mətbəxtə olanda nələr bişirir, nələr? Ümumiyyətlə, mətbəxə keçirsiniz mi evdə? Mətbəxə keçirəm, amma mətbəxi sevən adamlardan biri elə Kəbirdir. O mətbəxtə girir xaladelikə. Kəbirin yemək bişirdiyini görmüşsünüz ümumiyyətlə, başqa haradasa? Kəbirin? Ha?
O kəbirin yemeği pişirməyi bilmirəm, amma yemeği yeməyini bilirəm. Yaxşı yemeği yeməyi var. Onu hamı bilir. Yox, yox, yemeği pişirməm ki, yalan danışmıram. Amma yemeği yeməyi yaxşıdır. Ha, bəli. Təşəkkürlər Rüstəm zəngimizə. Rüstəm, öpürəm, mənim əziz qardaşım. Canlı-canlı efirdə fikirlərinizi bildirdiyiniz üçün. Hə, necədir, alınır? Bizim halvamız hazırdır. Yəni, necədir sən üçün? Bu formada olmalıdır ki. Bəli, bunu yığıcı, bir dənə zəhmət olmasa. Boş qab yox, nazi bir qab mı deyək? Aha. Sən ona boş qab mı deyirsən? Bəli. Bəli, boş qab, olsun. Və bunda da onu qəşən-qəşən üsəyirəm. Mən elə istəyərdim ki, onun dadına birinci özün baxasam. Mən əhd eləmişəm ki, birinci sən baxasın. Bəli. Sən olan yerdə mən dada necə baxım? Ay, ağa kəyir. Dikustasiya olmalı. Qadan qalım sən. Deyirəm elə qoy, bir xanım var və xanıma hörmət olaraq. Biz ondan yemişik, biz istəyirik ki, siz baxasın. Mən ona görə də, onu yediyinizə görə o dadı ki, bilirsiniz. Bax, ağa kəyir. Mən istəyərdim ki, görək o dad, həmin o daddır mı? Çox qoydum, başqa üçün. Bax, ona görə də kəbir. Burada balaca qaşıq var. Elə istəyirdim ki, öz həmkarına, özün qəşəyin bir alıb edək, təqdim edəsən. Bunu söndürək artıq. Mən bunu söndürəm, narahat olma. Mən bunu söndürəm. Ondan bir qəşəyin belə. Bu biraz soysun da, indi bu da yoxdur, istidir. Qaşıqla yatsın, soyacaq. Yox, yox, doğrudan çox istidir olur. Hə, çox istidir. Dondurucuya qoyaram indi. Hə, qoyun dondurucuya, baxaqdır. Heç narahat olma. Burada, ben görürüm. Görsən artıq şey. Artıq hazırdır. Artıq hazırdır. Kənarında. Kəbir, təqdim et bunu həmkarına. Və bunun dadının, ləzzətinin məhz ax, bu nədir, nə işdir, nə işdir. Bölgədə yediyiniz ləzzətdə olduğu kimi, həmin o ləzzətdədir mi, yoxsa yox? Baxaq ona. Öldürəcəm. Yə, amma düzündür, nə? Də çəkirik. Düzünü deyin. Hə, düzündür. Düzün deyəcəm. Kəbir doğrudan deyirəm. Gördüm, ağa şəhərim. Əla. Ağa şəhərim. Əla. Elisi qutaran kimi get, qaqa. Biz burada oturub yiyəcək. Nuşu canınız və o çayla lap yaxşı olar. Açığını deyəm, gözləmirdim elə. Amma çox qəşəyəm, əla. Nuşu canınız. Təşəkkür. Kəbir, afərin. Afərin sənə. Çox sağ ol. Afərin sizə ki, nə istədim var burada, maşallah. Yəni, Xəzər, sən oradasansa, mənim üçün... Özün də bax da, özün niyə dadına baxmırsan ki? Mən isti-isti istəmirdim də. İsti-isti, indi soyut bax da, nə olar ki? Doğrudan çox ləzzət dalınır. Özün də dadına bax, Kəbir. Gör necə alın. Bəh, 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 bal, qiyamət, əla. Mən zaten bunu yiyib bəyənmişdim, ona görə burada pişirdim. Öz hazırladığını bəyəndin mi, Kəbir? Bəli. Dadı, tamı, hər bir şey qaydasındadır mı? Bəli. Biz belisi qutarmırıq, pomidor yumurtamı yiyim. Pomidor yumurta da yaxşı, yox, yumurta pomidor da yaxşıdır. İndi bu yumurta pomidorun da dadına Səhər xanım qoy baxsın. Səhər. Bunu da bir təqdim et, dadına baxsın, qiymət versin. Yumurta pomidor, doğrudan da o Səhər xanım dediyi kimi sarı kökün elə yumurta pomidora vurulduğunu. Mən birinci dəfə gördüm. Mən gətirdim də, çox sağ ol. Yox, yox, yiyin. Necədir? Ay, çıxdı gözəm. Amma düzünlə də suyun üçün oynamaq. Kəbir suyu qaynatsın. Aha. Gətirsin, qoysun, desin ki, səhər bunun dadına bax. O belə ləzzətdə olar mənim üçün. Təklini o qədər çox istəyirəm. Yəni, Kəbirin əlindən ilan zəhər, o bəhruzə çalan ilan zəhər də olsa qəbul edərsiniz. Yəni, əlinin duzu var. Əlinin duzu var, çox ləzzətdir. Mənim xoşuma gəldi. Amma anamızın yeməyindən heç yerdə ola bilməzdi. Bəhruz, Aycan. Aycan, Tafiq. Dəyişir də, keçin onun obrazı. Kəbir məli qalmış onun Bəhruzdan. Bəhruz, qanımıza başmışdın. Zəhər, əli, zat. Kəbir, ümumiyyətlə, bax, deyirsən ki, aparıcılıq da öz qaydasında. Yəni, sənin üçün bir xobbidir. Aşbazlıq necə? Bir istəyin. Bax, sənə bir sir açım. Nəinki sənə tamaşaçılar da. Əslində, sən əvvəl aşbaz olmuşsan. Sən bilirsən onu. Mən 11 sali peşə liseyini qutarmışam. Doğrudan deyirsən, Kəbir. Göyə bilmirdim də. Hə, sönü oynadı deyənə, özü şeylədi davamı. Mən 11 sali peşə liseyini qutarmışam. Ailəmin, əsas da atamın anasının daha çox istəyir ki, mən povrum. Nənə. Həmişə deyirdi ki, sən totuşma, otuşsan, səndən qəşən. Amma, nəyinim, gənə də deyirəm. Biz siz nəyə
söykənir bu. Sevgi deyilən bir şey olmalıdır. Bəli. Düzdür mü? O bax, işten gelmelidir. Maşallah, özün aşbaz insansan, aşbaz adamsan, povursan, şef povursan. Sevgi olmalıdır. Mütləqdir. Hansısa bir yemeği pişirəndə belə sevgi. Bizim de çəkəndə orada povurlar da deyir ki, biz deyir danışırıq yemeğini. Bəli. Deyirəm, mən bilirəm onu. Bilirəm. Çünkü bir balaca anlayışım var ondan. Ona göre sevgi olmalı. Yeri gelmişken keçmiş 11 sayılı Bakı 5'e liseyi. Şimdi değişip. İndiki turizm liseyi olan ve oranı bitirmiş bütün aşbaz həmkarlarıma biz təxminən en ilde bitirmiş səhv etmemizde. Bəli. Ve bütün... Bəli, qrup yoldaşı olmuşuz. Qrup yoldaşı. Təbirinə. Burası yola gelmedik. Bütün həmkarlara salavlar, uğurlar olsun her zaman. Benimle eyni qrupda oxuyan uşaqların bu dəqiqə çoxsu aşbaz deyil. Hə, çoxsu bu sənətdən qarşı. Harca oturdun amma elə bizim gecədir xarici ölkələrdə baş. Həqiqətən sənin sözünə qüvvət. Doğrudan da bu sahə elədi ki, bu sahəni sevməlisən. Bəli. Sevməlisən ki, bunun mütəxəssisi, bunun peşəkarı olasın. Hansısa bir peşəyə yönəlsənsə, o peşəni birinci sevməlisən. Ay, atam qoydu, anam məcbur elədi falan. Valla məcburiyyət qarşısında. İnsan ürəyindən nə gəlir? Mən bunu yaxşı bacararam. Bəli. İnsan özü deyir, mən bunu yaxşı bacararam. Deməli, onu da istəyir. Amma səndəki o sevgi, duyum, istək, yəni bütün işləri, hansı işin ardıcan düşsən, Kəbir? Hə. Mən %100 əminəm ki, sən o işdə yaradacaqsan. Hə, mən sən heç özüm əmin deyirəm. Sən mənə tərəmin olsan, ay ağa. Səhər xanım, dediniz aparıcılığı bitirmişsiniz, oxumusunuz? Aparıcılığı mən... Yəni jurnalistikanı bəli. Aparıcı kimi elə müxtələşmişsiniz. Mən jurnalistikanın kursunu keçmişəm Türkiyədə. Yəni ki, bu biraz... Burada da yox, Türkiyədə. Bu haqda bu şəkildə keçmişəm, amma mənim təhsilim musiqi təhsilidir, anamın istəyindən. Yəni, aləm dəydi bir-birinə. Musiqi təhsili... Musiqi təhsili, fortepiano bitirmişəm. Anam çox istəyirdi bunu. Evə gedəcəm, deyəcək ki, mən səni o qədər məcbur eləməmişdim. Amma doğrudan anam üçün bitirmişəm yəni musiqini və diplomu onlara hədiyə elədim. Amma mənim hər zaman istəyim. Jurnalistika, hər zaman istəyim ekranda olmaq və aparcılıq eləmək. Mən sizə bunu deyim, heç bir zaman arzum olmayıb ki, mən yolda gedən desinlər ki, bax, bu Səhər Əkbərdir. Bunu istəməmişəm. Mən sadəcə bunu iş kimi sevirəm. Yəni, bu sahəni sevirəm. Sonili deyil, Kəbir, sən özündə çox güzəl bir səhəndir. 2013-cü ildən, doğrudan 2013-cü ildən televiziyadayım və belə rusların bir sözü var, zazvizitsə eləmək, belə hər tərəfə özünü salmaq ki, hər kəs mənə tanısın, o deyiləm mən. Mən sadəcə işimi görməyi sevirəm. Maraqlı adınız var, Səhər. Bu adı sizə kim qoyub? Nənəm. Niyə əməz Səhər? Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ən sevdiyi, ən yaxın onun üçün olan insanı. Yox, göndü dizə heç ağlıma gəlmizdir. Danış Səhər. Onun üçün ən yaxın olan bir insanın adı olub. Bir də Səhər tezdən doğulmuşam, deyib ki, qoy onun adını qoyun başsın. Laf əla. Tam danışmadı, ötəri yola verdiniz. Çox uzun olacaq, Kəbir, danış. Niyə deyək, bir bazı onları qısalaşdırıb danışma olar. Çox yaxın bir rəfiqəsi olub xaricdə yaşayan və onun adını mənə... Xaricdə Səhər adında... Türkiyə olub, yəni Türk kökənli bir xanım olub. Onun adını mənə qoyub ki, mən onun adını yaşadım tez bir zamanda vəfat elədiyinə görə ən yaxın rəfiqəsi olub. Aha, aydındır. O zaman maraqlı tarixçisidir. Görürsən. Kəbir bə, sənin də adın doğrudan çox nadir halda səslənən adlardandır və çox nadir halda qoyulan adlardan biridir və eşidilən də adı Kəbir adı mənim çox yaxşı dostlarım da var onların sırasında. Amma Kəbirlər hər zaman belə mənim tanıdığım Kəbirlərdən söhbət gedir təbii ki. Yəni də? Pullu. Ay, haradan pulum var mənim, pullu olur. Kəbir adını mənasilədi Kəbir. Onlardan kənar durursan. Kəbir, ad kim qoyub? Deyirəm. Adın etimologiyası? Əl-Kəbir Allahın 99, bizə nazir olan 99 adlarından biridir. Biridir. Və uca deməkdir, böyük deməkdir. Və bu adı da mən evin ilk nəvəsi olduğuna görə, olduğuma görə. Mənim Allah ölən əzrəmizdə babam, atamın atası. Yəni o qoyub ki, mənim adım fərqli, onun da adı Mayıs olur.
Mənim adım fərqlidirsə, mənim nəvəmin də adı fərqli olacaq. Və bu uşaq böyük olmalıdır. Yox, həqiqətən də bu adı mən deyirəm. Qoyanda da deyir ki, zirvələrdə olmalıdır, ya, adı kimi. Və mənim bir dənə mənfi bir xasiyyətim vardı ki, kim gəlirdi bizə qohum əqrəbələrdən, mənim adımı gördü. Aa, inşallah bizim də uşağımız olacaq, onu da adını Kəbir qoymuş, yox, qırğın düşürdü. Ki, Allah, bildiyin rəsmən dava edirdim ki, olmasın, balaca uşaq idi. Amma adın da oradan da insan həyatında çox böyük əhəmiyyəti var, bəli. Böyük əhəmiyyət kəsb eləyir. Ümumi onun xüsusiyyətlərini, ümumi onun xarakterikasına, xarakterindən təsir göstərir. Və Kəbir doğrudan, bilmirəm, burada nə kəramət var, bu nə ilə əlaqədərdir, amma həqiqətən nə qədər Kəbir tanıyıram, maşallah hamısı, yəni, sambalı bir babat, bir Allah, kan adamlar. Allah hamısını canını sağ eləsin, gəl, mən də yaxdım. Mən də yaxdım. Dostlar, təşəkkürlər gəldiyinizə görə, iştirakınıza görə. Sizə uğurlar və yeni layihədir. Bu yeni layihənin ömrü uzun olsun deyək. Və məşhur bir layihə var buna oxşar. Bu Rus kanallarında yayımlanan. Və onun qədər bir ömür arzulayıram. Amin. Verilişinizə və hər zaman da öndə olsun. Niyə də yox? Bizim Doğma Xəzərimizin məhsuludur, Doğma Xəzərimizdə yayımlanır, öz həmkarlarımızdır, öz azərbaycanlılarımızdır və öz dostumdur. Can. Sözü əsir vəlasında. Çox sağ ol, təşəkkür edirəm. Dəvətinizə görə, diqqətinizə görə Xəzər televiziyasına təşəkkürümü bildirirəm və sizə təşəkkürümü bildirirəm ki, vaxt ayırdınız. Bizi də çağırdınız bu verilişə. Yenidən gözləyirik, amma gələn dəfə sən Allah qayğanaq yox. Başqa bir dəfə. Gələn dəfə başlayacaq. Mən asararam, təmsilləşəm. Yaxşı, o da olar. Dostlar, özünüzdən müğayyət olun. Hələli, özünüzə yaxşı baxın, görüşmək ümidilə. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.